Aslında değil. Rusya Avrupa Birliği'nin vasıtasıyla sülh yaratma prosesi gittikten sonra sülh yaratma proseslerine açık bir formada mani olmaya başlayıbdır. Bunu hem sözde ifade edir, hem de özünün siyasilerinin muhtelif hareketleri, İravan'a seferleriyle ifade edir. Son zamanlar bu sülmeranlar dediğimiz evvelkinden de agresif oluklar. Azerbaycan arasından Kəlbəcərə yük taşıyan maşınları bırakmamaya başlayıblar. Bəli. Üstelik bəli, Zatulin öyle bir naçiz insandı ki, mahiyet itibariyle, karakter itibariyle o kadar körlanmış bir insandır ki, ben derdim ki o insanlığa yad olan bir insandı. Azerbaycan halkına böyle anatomik bir nifret edir. Öyle bir anadan bu nifretle doğulubdu. Ermeni halkını da basıp bağrına koyması deyir. Bəli, o geldi. Koçaryan kimdi? Ay Zatulin, sen onunla görüşürsen. Yaxşı bilirsen ki Koçaryan Xocalı soyqırımını törədib. Hatta 1994 yılın Mart ayında Ali öz halkının kanına batıbdır. Evet. Hakimiyyətin ötürülməsi zamanı. İndi o zaman deyirdiler ki 32 nəfər ölübdür. 122 nəfər adam öldürüblər bunlar. Hakimiyyəti elde saxlamaq üçün. Serj Sarkisyanla birlikte. Hala mən o parlamentdeki atışmanı Demirtiyan dövründe. Parlament sədrinin öldürülməsini demirəm. İndi sən gəlib nə ara qızışdırırsan, sən nə iş düzeltmək istəyirsən. Əgər doğrudan da siz tərəfsiz münsifsinizsə, onda Azərbaycanla da danışıqlar aparın, Azərbaycanın da səsini eşidin. Ve bir de ki Zatulin, sen adi bir deputatsan. Git öz deputat işinle məşğul ol. Ha, yani diyeceksen ki, ben MDB ülkeleri üzere komitenin sədr muaviniyim. Ha, ol da MDB üzere ülkenin sədr muaviniyim. Objektiv ol. Ermənistan'a beslediğin hisleri Azerbaycan'a da besle. Bu Qarabağ'daki Ermeni icması, sen özün de yaxşı bilirsen ki, Rusların kömüyle İran'dan köçürülübdür. 1813. Gülistan sülh müqaviləsindən sonra, 1828. yıl Türkmençay sülh müqaviləsindən sonra İran arazilerinden o büyük ölçüde Azerbaycan arazisine köçürülübler. Şimdi bu hem adamlara Sovyet İttifakı dövründe bir yarımçık bir muhtariyet vermiştiler. Bu muhtariyetle de normal yaşayırdılar. Şimdi siz ne müstəqil dövlətdən dəm vurursunuz, ne müstəqillik arzularından danışırsınız. Vaxtıyla sayılarınız bir qədər çox idi. 60-70 min nəfər var idi. İndi cəmi cümlətəni Qarabağın erməni icmasının sayı 18-20 min nəfərdir. 18-20 min nəfərdir. Hələ getdikcə lap azalacaq. Siz bunları ayrılık onun sonrasına karşı durma elementine çevirmeyin. Siz yaxşı bilirsiniz ki sizin ordunuzu Azerbaycan ordusu məhv eləyibdi. Sizin döyüşməyə ordunuz yoxdur. Rusiya gəlib burada sizinlə döyüşməyəcək. Rusiya bura adımını basan kimi Türkiyə anında burada peyda olacaq. Üstəlik də Azerbaycan ordusu özü sizinle, lazım gelse Ruslarla baş edebilen bir ordudur. Şimdi 18-20 bin adamdan ötürü burada yeni bir müharibənin olmasını mı istəyirsiniz? Azerbaycan müharibə istəmir, ama müharibəyə de hazırdır.
Ve siz eğer sülh müqaviləsini imzalamaqdan vazgeçeceksiniz, ondan sonra sülh yaratma prosesine tövbə vermek istemeyeceksiniz, oyun oynamaqda devam edeceksiniz, gidip Brüssel'de bir söz deyip, gelip burada başka bir söz deyeceksiniz, Moskvadan ötürülən siqnallar əsasında tamamilə danışıq tərzinizi dəyişəcəksiniz. Bu belə olmayacaq. Siz uşaq başı aldatmırsanız, bir gün sizin ağzınızı çəkib qulağınızın dibinə aparan tapılacaq. Və onda görəcəksiniz ki, onsuz da Nikol Paşinyan. Sən bilirsən necə pis vəziyyətdəsən bu saat. Heç bilirsən bu saat o Qarabağ klanı, Qarabağdan çıxmış Robert Kaçaryandı, ondan sonrasında Serj Sarkisyandı, nə bilim, buna bənzər digər kriminal qruplaşmalardı. Onlar fürsət axtarırlar ki, sənin doğrudan da ağzını çəkib çırıb qulağın dibinə qədər aparsınlar. Yəni aranızdakı düşmənçilik bu həddə qədər gəlib çatıbdır. Yaxşısı budur ki, Həm onlara qarşı bir tədbir gör, əlində dövlət var, dövlətin ordusu var, dövlətin təhlükəsizlik qüvvələri var, polis qüvvələri var. Bunların Robert Kaçaryan haqqında böyük bir cinayət işi var. Niyə o damda oturmamalıdır? Serj Sarkisyan haqqında böyük bir cinayət işi var. Niyə o damda oturmamalıdır? Bundan sonra sən niyə bu adamların hər gün bir yerdə mitin keçirməsinə mane olmursan, bunun qarşısını almırsan? Bax, sən ölkənin qarşısında sülh yaratmaq, ondan sonra Azərbaycanla münasibətləri qaydaya salmaq kimi böyük vəzifələr durur. Sən bunları saya salmadan sakitcə durub baş verən hadisələri seyr edirsən. Bu, ölkənin baş nazirinin hərəkətlərinə də yaraşmır və eyni zamanda sən düşünürsənmi ki, bunlar hər gün biraz da ruhlanaraq gec-tez səni yıxa bilərlər, səni tamamilə siyasi səhnədən uzaqlaşdıra bilərlər. Ondan sonra kim gəlir hakimiyyətə? Kim gəlsə Azərbaycan üçün düşmən adam olacaq, Azərbaycan da bu adamlarla lazımınca danışacaq. Necə rəftar etməyin yolunu yaxşı bilir və ucuz.